Yaradıcı müəllim müsabiqəsinə qatılmaqda məqsədim elanı gördüm Bakır Təhsil İdarəsi saytında və bu müsabiqədə özümü görmək istədim. Müsabiqəyə 31-ci mövzu 10-cu sinif saatlıq əzəkazlıq dərsliyində Azim İstiqamətlə Hərəkət mövzusu barədə öz yaradıcı ideyalarımı əlavə elədim və bu barədə təqdimatda iştirak etdim. Bu, burada şairlərlə yaradıcılığa üstün verdik və peş vasitəsilə istənilən bir ərazidə özümüz üçün Azim istiqamətində dayandığımız yeri tapdıq və hərəkət istiqaməti seçdik və həmin hərəkət istiqamətini şairlərimiz özləri sərbəst şəkildə ev tapşırıq olaraq Azim istiqamətində hərəkət çəkirlər